Hörmətli tamaşaçılar, Azərbaycan televiziyasının efirində xəbərlərin saat 16-da olan buraxılışını təqdim edirik. Əvvəlcə əsas xəbər başlıqları ilə tanış oluruq. Prezident İlham Əliyev paytaxtın Suraxan rayonunda yeni inşa olunan 154 saylı tam orta məktəbin və Heydər Əliyev fondunun dəstəyi ilə yenidən qurulan Murtuza Muxtarov adına parkın eləcə də İqtisadiyyat Nazirliyinin Sumqayıt Kimya Sənaye Parkı Məhdud Məsuliyyətli Cəmiyyətinin nəzdində peşə təhsil mərkəzinin açılışlarında iştirak etdi. Sumqayıt Kimya Sənaye Parkının təmsilində bu gün biz əla şan uğrlanan Azərbaycanı görürük. Prezident İlham Əliyevin sərəncamı ilə Quba rayonunun Susayxnalıq avtomatik yolunun tikintisinin başa çatdırılması məqsədi ilə 20 milyon 100 min manat ayrıldı. Ermənistan silahlı qüvələrinin bölmələri Tovuz rayonunun Əlibəyli kəndinə atəş açdı. Düşmən susduruldu, itki yoxdur. Əmək qanunvericiliyinin tələblərinin pozulmasına görə işə götürənlərə qarşı bəzi cərimələr tətbiq edilə bilər. Yeni layihə hazırlanır. İndi isə ətraflı. Prezident İlham Əliyev paytaxtın Suraxanı rayonunda yeni inşa olunan 154 saylı tam orta məktəbin və Heydər Əliyev fondunun dəstəyi ilə yenidən qurulan Murtuza Muxtarov adına parkın açılışında iştirak edib. Xıraxonadakı 154 nömrəli məktəb öz mərzunu milli qəhrəman Albert Aqaronovun adını daşıyır. Həyat yolu hər gənc üçün nümunə ola biləcək cəsur tankçının girişdəki büstünün yanında artıq şagirdləri müasir təhsil tələblərinə cavab verən tamamilə yenilənmiş məktəb göstərir. Məktəbin ilkin binası 1936-cı ildə inşa edilmişdi. 22 sinif otağından ibarət əvvəlki məktəb 460 şagird yerliyi idi. Təhsil ocağının binası yararsız vəziyyətdə olduğundan sökülərək yenisi ilə əvəzlanıb. Artıq 960 şagird də qəbul edə biləcək məktəb 58 sinif otağından ibarətdir. Məktəbin Albert Aqarunovun adını daşması həm tarixin yaşanması, həm də gənc nəslin vətənpərvər ruhda tərbiyəsində xüsusi rol oynamalıdır. Yeni binada sinif otaqları ilə yanaşı kimya, fizika laboratoriyaları, informatika kabineti, kitabxana, bufet, idman zalı və digər zəruri otaqlar var. Məktəbdə şagirdlərin təlim-tərbiyəsi ilə 52 nəfərlik pedaqoji heyət məşğul olacaq. həm səbada görə, həm idmana görə, ə, demək bütün sahələrdə, elmi sahələrdə birinci yerdə olmuşuq. Bundan sonra da təsdiqlədik birinci yerdə olaq. Dövlət başçısı həmçinin Murtuza Muxtarov adına parkın açılışını da etdi. Emerjon qəsəbəsi Cabir Əliyev küçəsində yerləşən bu ərazidə əvvəllər 7 Qoç parkı yerləşirdi. Uzun illər baxımsız qaldığından xarabalığa çevrilmişdi. Yerli sakinlərin müraciəti qısa zamanda cavablandırıldı. Heydər Əliyev fondunun dəstəyi ilə aparılan genişmiqyaslı işlər nəticəsində parkın görkəmi tam dəyişib. Murtuza Muhtarovun ruhu şad olsun. Bizim Əmrəcanımızda, Xiləkənddə illər boyu gözləyirdik bu günü ki, onun onun adına belə gözəl park açılsın. İnandığımıza and olsun ki, burala yaxınlaşa bilmirdik, dincələ bilmirdik. İndi isə olduqca qəşəng, ağaclı. Bunu inşa edənlərə də biz çox sağ ol deyirik. Çox şadam ki bu parkı açdılar. Bizim Əmirəcan adamları gələcəklər bura, baxəcəklər burada güllərə, ağaclara, istirahət edəcəklər. Prezident İlham Əliyev İqtisadiyyat Nazirliyinin Sumqayıt Kimya Sənayə Parkı Məhdud Məsuliyyətli Cəmiyyətinin nəzdində peşə təhsil mərkəzinin açılışında da iştirak edib. Azərbaycanda peşə təhsili və təlimi sektorunda bir ilki yaşanır. Sumqayıt Kimya Sənayii Parkı nəzdindəki peşə təhsili mərkəzindəki yaradılan şəraitlə prezident İlham Əliyev şəxsən təraziləməyə gəlir. Şəhər təhsili mərkəzinin binası 500 tələbə üçün nəzərdə tutulub. Burada 23 tədris otağı, 13 laboratoriya, kitabxana, idməl zalı və digər otaqlar mövcuddur. Təhsil proqramı beynəlxalq təcrübə nəzərə alınmaqla hazırlanıb. Tədris prosesinə elə Sumqayıt Kimya Sənaye Parkının rəhbərlərinin mütəxəssisləri cəlb olunub. Tələbələrin ixtisas fənləri üzrə dərslərinin 80 faizi də müəssisələrdə keçiriləcək daxili məhsulun məsələcə. Məcəllə təbliğatı ilə sizə təqdim arzı ilə hazırda administrasiya nəğiyəti qurumları ilə hərbi görüşün üçün daxili məhsulun investisiyaların cəlb edilməsi addım başına düşən daxili məhsulun onun qiymətləndirilməsinə aparır. Qiymətləndirin çünki mən də belələrlə icra başçıları ilə görüşlərdə demişdim ki, onların fəaliyyətin əsas hissələrindən biri də məhz bu olmalı, investisiyaları cəlb etmək ə işləri görmək və eyni zamanda rayonlarda və şəhərlərdə gedən işlərə təkan vermək Sənaye iyrəşmə prezident İlham Əliyevin iqtisadi siyasətinin mühüm tərkib hissəsidir. Əsas məqsəd tələbatın ödəməsində yerli məhsulların payının artırılması, ixraç potensialının yüksəldilməsi ümumi lidə neft-qaz amilindən asılılığın daha da azaldılmasıdır. Bu strategiyanın sünqayıt kimya sənayi parkının timsalıdır. Real rəqəmlərdə ifadə oluna biləcəyi hissəsinə gəldikdə isə statistikaa görə 2019-cu ilin 1-ci yarımilliyə ərzində Sünqayıt kimya sənayi parkında 258 milyon manatlıq məhsul istehsal edilib. 2020 ilinin birinci yarım illik ərzində isə 2 dəfə çox 534 milyon manatlıq məhsul istehsal olub. İxracsa 2019-cu ilin analoji dövrü ilə müqayisədə 1.5 dəfə artaraq 182 milyon manat təşkil edir. 2019-cu ildə Sumqayıt kimya sənaye parkında 823 milyon manatlıq məhsul istehsal edilib ki, bunun da 276 milyon manatı təqribən 33 faizi ixrac olunub. 2020-nin birinci yarım illik milli arzında 534 milyon manatlıq məhsul istehsalı ilə Sumqayıt kimya sənaye parkı ölkə sənayesinin qeyri-neft sektorunda 9,3 faizlik xüsusi çəkəyə malik olub. 182 milyon manatlıq ixracla ölkə üzrə qeyri-neft sənayi məhsullarının ixracında isə xüsusi çəki 20 faiz təşkil edib məndə bir şərhdir. Azərbaycanın, Cənubi Qafqazın ikinci böyük sənaye mərkəzi. Bizim qayın potensialı da daha güclənir. Və bu il burada ə, şüşə istehsal zavodu da fəaliyyətə başlayacaq. Burada böyük investisiyalar görülür və vizyi şüşə ilə təmin edəcək tikinti işləri, baxmayaraq ki, indi pandemiyaya görə bir qədər ən rezulə uğrayıq. İkinci sektor tamamilə bərpa edilir və ediləcək. Bununla biz özümüzü yerli şəhərlə təmin edəcəyik. Burada böyük nailiyyət. Nə qədər mümkünsə biz daxili tələbatı yerli məhsullar hesabına təmin etməliyik və burada Sumqayıt şəhrinin və xüsusilə kimya sənayii parkının xüsusi roludur. Çünki biz son illərdə belə dərəcədə bu işləri görməklə buna mütləq vacibdir. İndi əsas şikayətimiz ondan ibarətdir ki, baxmalıyıq hardakı bizdə idxaldan asıllığı daha böyükdür və bunu əvəzləmək mümkündürsə, bunun üçün xammal varsa, yəftəki iqtisadi əsaslandırma buna imkan verirsə, mütləq bu sahələrə böyük diqqət göstərilməlidir. Həm ə, belə bir təşəbbüs göstərən şirkətlərə lazımi statusu verilməlidir ey zamanda dövlət tərəfindən onlara köməklik göstərilməlidir, düzəltici kreditlər onlara verilməlidir ki, biz maksimum dərəcədə özümüzü ixaldan asılığımızı azaldaq. Çünki ə, hər bir ölkə buna çalışır və xüsusilə əhalisi artan ə, ölkə ə, Azərbaycan buna mübtələ çalışmalıdır. Təbii ki, indi bizim ə, nə vaxtsa neft yataqlarımız tükenəcək. Düzdür. Yeni, Yeni neft yataqlarının istismarına biz yaxın müddətdə başlayacağıq. Həm qaz, həm də buna görə çalışacağıq ki, xasilat səviyyəsi sabit olaraq qalsın. Ancaq bizim əsas gəlir mənbəyimiz olan Azərbaycan günəşli yatağında təbii tənazzül və qaçılmaz və biz bu ə, yəni boşluğu təmin etməliyik, məhz ki, neft sektori səbəbindən. Tədiyə balansını müsbət səviyyədə saxlamaq üçün əlbəttə ki, bizə çox keyfiyyətli, ixrac yönümlü valyuta gətirən müəssələr lazımdır. Çünki bu gün tədiyə balansımızın ə, müsbət səviyyədə saxlanmasının əsas səbəbi neft qaz amildir. Amma biz çalışmalıyıq ki, bu amili kənara qoymaqla biz ixrac-ixsal əməliyyatlarında həmişə müsbət saldiya malik olaq. Ona görə ixrac yönümlü və idxalı əvəzləyə biləcək istehsalat sahələri mütləq yaradılmalıdır. Burada siqaret fabriki fəaliyyətə başlayıb və artıq statistika da görürük ki, nə qədər artıq ixaldan asılılıq azalıb. Elədir. Çünki biz bu fabrik işə düşənə qədər daha çox ixracdan asılı idik. Biz 2 milyon manata qənaət eləmişik və eyni elə zamanda bu fabrikin inkişaf potensialı da var. Mən fabrikin açılışında demişdim ki, çalışın 2-ci, 3-cü xətləri də qurun ki, istehsal artsın və biz bu məhsulu ixrac edə bilək. O vaxta demişdim ki, mən hələ onu istəyirəm ki, bu məhsulun hamısı ixracə getsin. Azərbaycan da heç kim siqaret çəkməsin və daxili tələbat olmasın. Amma əlbəttə ki, bu mümkün deyil. Ancaq buna çalışmalıyıq. O cümlədən təbliğat işlərimizi elə qurmalıyıq. Ondan sonra qadağalar təbii ki, güvəminibdir. Onda bu fabriki gələcəkdə sırf ixrac yönümlü mərsə kimi mən görürəm və belə Misallar çox getirmək olar. Bizim indi bütün istehsalımız var, var. E, keyfiyyətli, deməli avadanlığımız var, var. Və e, mən deyildim ki, nə üçün, eee, bəzi ölkələr bizə ixrac edir? O ölkələr ki, orada tütün istehsalı yoxdur. Onlar xaricdən alırlar və ondan sonra bunu emal edib satırlar. Düzdür. Siz də bilirsiniz ki, siqaret istehsalında biz xarici tütündən də asılıyıq. Ancaq məsələ qoyulub ki, yerli tükçülərdən də məhsul alınsın və beləliklə äh tüketət sənayefatına da təkan verilsin. Bu 30-dağit kimya sənayip parkının timsalında bu gün biz ə, yeniləşən, güclənən Azərbaycanı görürük. Xüsusilə yada salmalı iki bu ərazidə nələr olub? Hansı vəziyyətdə idi bu ərazi biz bu qərarı verəndə? Ötüşürümüş, dağılmış ə fəaliyyəti başa vuran məsələ həm ekoloji fəlakət zonası idi, həm də ki istifadəsiz qalan torpaqlar idi. İndi isə burada yüzlərlə hektar sahədə sənaye parkı qurulur. Nə qədər də sahəsi? Toplam ərazisi 508 hektardır. 508. Bəli, bu ərazidə genişlənəcək yerlər yapılacaqdı 2-3 ildə tam dolacaq. Bu dinamikadan getsək bəli, yaxın 3 ildə tam dolacaq. Burda yeni ərazilər lazımdır. Burda Süleymanbeyin ətrafında belə ərazilər çoxdur. O rayçında siz bəlkə indidən artıq plan işləyib tərtib biləyəsiniz ki, bu öyrələrin təmizlənməsi, kommunikatsiyaların gətirilməsi və digər lazım məsələlər ki, bu iş dayanmasın. Çünki ölkəmizə maraq artır xarici investorlar bunu göstərirlər. Yerli investorları da mən istiqamətləndirmişəm ki, Azərbaycana pul qoyuşunlar və beləliklə burada inkişaf o qədər sürətli olmalıdır ki, həm işsizlik aşağı səviyyədə olsun, həm də xaldan asıllıq minimuma endirilsin, həm də ixrac qabiliyyətli məhsullar burada istehsal olsun cənab prezident biz sizin çağırışınıza arqub reaksiya alırıq sarkarlardan həm Azərbaycanda fəaliyyət göstərən iş adamları, həm də ki ölkəmizin kənarında fəaliyyət göstərən iş adamları buna baxmayaraq ki biz mövcud hələ ki karantin dövründə yaşayırıq amma əlaqə saxlanılıb müraciətlər var və mən qeyd edirəm ki növbəti birilərində bu çarx standartal nəticələrin barədə sizə məlumat verək. Çox sağ olun. Eyni zamanda, əlbəttə ki, xarici də yaşayan azərbaycanlı iş adamlarına da mən müraciət edirdim bu həmin o çıxışda ki, onlar da Azərbaycana gəlib vəsait boyuncalar. Azərbaycan onların vətənidir və hər zaman onlar Azərbaycanın dəstəyini görürlər və ə, güclü Azərbaycan onların da gücünü artırır. Buna görə ə, Azərbaycanlılar xarici ölkələrdə ə, iqtisadi, komerçi, biznes sahəsində böyük uğurlar əldə ediblər və onlar da öz vətəninə vəsait qoymalıdırlar. Ə, öz vətəni ilə əlaqələri daim saxlamalıdılar. Öz uşaqlarını Azərbaycan dəyərləri əsasında tərbiyə etməlidirlər, milli ruhda tərbiyə etməlidirlər. Yolların uşaqları həm Azərbaycan dilini bilsinlər, həm də ə, bizim milli dəyərlərimizi yaşatsınlar. Buna görə əgər bax bütün bu ə, amilləri biz düzgün ə, istiqamətə səfərbər edə bilsək, onda Azərbaycana investisiya ə, axını dayanmayacaq. Buyur, bizim daxili məqsədimiz budur. Xüsusilə dünyada yaşanan böhran pandemiya nəticəsində dərinləşən böhran əlbəttə ki bir çox şirkətlərə mənfi təsir göstərib ancaq biz bu şəraitdə biz elə addımlar atmalıyıq ki postpandemiya dövrünə ən hazırlıqlı ölkələr sırasında olan ölkələr olaq və dərhal baxdırmada yeri inkişaf dinamikasına sahib olaq Qeyd olunduğu kimi Sumqayıt Kimya sənayə parkı ərazisinin təxminən 85%-ndə müəssisələr yarandı. Bu templə yaxın 2-3 il ərzində ərazi tam dolacaq. Bu, Prezident İlham Əliyevin müəyyənləşdirdiyi sənayiləşmə strategiyasının uğur göstəricisi kimi də qiymətləndirilə bilər. Strategiya özündə gələcəyə aydın baxışı və daimi inkişafı əhtiva edir də nə parkının gələcək inşafı ilə bağlı təkliflər hazırlayın. Yerləri seçin. Çünki yenə də deyirəm belə templəki biz gedirik iki kişi ilə bütün bu yerdə dolacaq və 508 hektardan yer alırıq. Ona görə baxın, harda biz bunu davam etdirə bilərik. İndi şərt deyir ki, buna bitişik olsun. Bu bundan bir qədər kənarda ola bilər, amma əsas odur ki, rezident statusu veriləcəkdir bu yerə və təmizlik işləri, kommunikasiya işləri, bəlkə də hələ bu ildən də başlamaq olar. Vaxt itirmədən, çünki bu da vaxt aparacaq. Ki buranı biz o vaxt təmizləyəndə hardasa bir il vaxt, yəni buna lazım o, həm təmizləmə, ondan sonra kommunikasiyalar. Bunu yer bəlkə ilin sonuna qədər müəyyən indi vəsaitdə ayrı ola bilər ki, yeni seçilmiş yerdə biz bu işləri görək ki, növbəti investorlar artıq maraq göstərəndə vaxt itirməsin. Bu dəfəki açılışda göstəricilər nədən ibarət oldu və ən çox hansı məqamlara da diqqət yetirildi Dövlət Baş naziri tərəfindən. Hörmətli rəhm cənab prezidentin ə bugünkü göstərişlərində də Sumqayıt kimya sənayə parkının fəaliyyətinin genişləndirilməsi zərurətini artıq perspektivdə görünür. Çünki 500 hektardan çox olan ərazinin cəmi 65 hektara yaxın ərazisi sərbəstdir və həmin o ərazilərə də maraq böyükdür. Və hörmətli cənab prezidentin bu gün bir daha iş adamlarına, ölkədə fəaliyyət göstərən iş adamlarına Ə, xaricdə yaşayan azərbaycan ə, iş adamlarına, xarici investorlara etdiyi ə, çağırışın ə, biz əminik ki, effekti daha da ə, çox olacaqdır. Sumqayıt kimya sənayi parkının ümumi inkişaf tendensiyası yeniliklərə müvafiqdir ilə fərqlənir. Elə nəzdindəki açılışı olan peşə təhsili mərkəzində bu xüsusda fərqləndirmək olar. Azərbaycanda fəaliyyətdə olan digər peşə təhsili və təlimi müəssəələri ilə quranın fərqi nədəyə barda olacaq? İlk növbədə bu Peşə təhsil mərkəzinin müəllim heyəti Sumqayıt kimya sənayi parkında e, mövcud olan istehsal müəssəələrində çalışan mühəndislərdən, mütəxəssislərdən formalaşdırılıb. 80% praktik dərsləri birbaşa istehsal müəssəələrində həyata keçiriləcək. Mühəndislər də, texnoloqlar da müəllim kimi fəaliyyət göstərən öz istehsal sahələrindən ayrılmadan birbaşa tələbələrə öz istehsal müəssəələrində e, ixtisasların təqdim eləyəcək. Beləliklə ilk dəfədir ki, ölkədəki sənaye parkı ərazisində peşə təhsili müəssəsəsi yaradılır. Bununla da bir neçə strateji hədəfə nail olunur. Tələbələrə müasir infrastrukturun maliyyə mərkəzində dövrün tələbinə uyğun bacarıqlar və peşəvərliyişlər aşılanacaq. Təlim-tədris prosesində iştirak edəcək mütəxəssislər elə parkın rezidentlərinin yüksək ixtisaslı işçilərindən olacaq. Öz növbəsində tələbələr də Sumqayıt kimya sənaye parkının müəssəələrində təcrübə keçib iş yeri əldə etmə imkanı qazanacaqlar. Bu gün prezident İlham Əliyev Quba rayonunun Susay-Xinalıq avtomobil yolunun tikintisi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncam əsasən 8 min nəfər əhalinin yaşadığı 8 yaşayış məntəqəsini birləşdirən bu avtomobil yolunun tikintisinin başa çatdırılması məqsədi ilə Avtomobil Yolları Dövlət Agentliyinə 20 milyon 100 min manat ayrılıb. Ermənistan silahlı qüvvələrinin bölmələri cəfədə vəziyyəti yenidən gərginləşdirməyə cəhd edir. Sentyabrın 13-də axşam saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri Tovuz rayonunun Əlibəyli kəndinə atəş açıb. Azərbaycan ordusunun bölmələri tərəfindən dərhal həyata keçirilən cavab tədbirləri nəticəsində düşmən susdurulub, itki yoxdur. Məlumatı Müdafiə Nazirliyinin mətbuat xidməti yayır. Azərbaycanın Ermənistanın işğalı altında olan Dağlıq Qarabağ bölgəsinə qanunsuz məskunlaşma ilə bağlı beynəlxalq təşkilatlara müraciət edilib. Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitəsinin iclasında Komitə sədri Səməd Seyidov bu barədə məlumat verib. Onun sözlərinə görə Avropa Şurası Parlament Assambleyasının komitələrinin onlayn iclaslarında Ermənistan tərəfi bu müzakirələrdən yayınıb. İşğalçı ölkənin bütün beynəlxalq sənədlərə məhəl qoymaması, qanuna zidd əməllərini davam məhdudlaşdırması onların cinayətkar kimliyini ortaya qoyur Statun sonu. canlı şəkildə izləyicilərimizin yanındayıq. Və Avropa Şurasının Parlament Assambleyasının üzvlərinin əksəriyyəti bu müzakirələrin davam etdirilməsinin vacibliyini qeyd etmişdilər. Bir müddət bundan əvvəl həmin Avropa Şurasında Dağlıq Qarabağ üzrə alt komitə yaradılmışdır. Ermənlərin provokasiyaları əsasındadır. Onların bu komitədə iştirak etməməsinin nəticəsində bu komitə faktiki fəaliyyətini dayandırmışdır. İndi isə yenidən gündəmə gəlir. Yenidən bu məsələlər müzakirə olunacaq. ATƏT-in Minsk qrupunun içərisində Dağlıq Qarabağ məsələsinin ə, tək müzakirə edilməsinə ə, biz razı deyilik. Biz deyirik ki, bu məsələ bütün beynəlxalq təşkilatlarda müzakirə olunsun. Əmək qanunvericiliyinin tələblərinin pozulmasına görə işə götürənlərə qarşı bəzi cərmələrin şərti olaraq tətbiq edilməsi nəzərdə tutulur. İnzibati xətalar məcəlləsinə dəyişiklik üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən hazırlanan layihədə bununla bağlı təklif yer alıb. Təklif qəbul edildiyi halda işə götürən əmək qanunvericiliyinin tələblərinin pozulması ilə əlaqəli yol verdiyi nöqsanları müəyyənləşdirilmiş müddətdə aradan qaldırmaqla bəzi cərmələri ödəməkdən azad olacaq. Təklif mahiyyət et etibari ilə işə götürənlərə müvafiq sahədə düzəlişli yanaşmanın tətbiqinə eyni zamanda əmək qanunvericiliyində nəzərdə tutulan bu və ya digər tələbləri pozduqları halda bu pozuntuları dərhal aradan qaldırmalarını stimullaşdırmaya yönəlib. Azərbaycanla Rusiya arasında humanitar əlaqələrin möhkəmləndirilməsində xidmətlərinə görə Dostluq ordeninə layiq görülən Beynaxalq Uşaq Fondları Assosiasiyasının prezidenti, Rusiya Uşaq Fondunun sədri, yazıçı Albert Lixanov Moskvada mükafatını alıb. Dövlət mükafatını Albert Lixanova Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu təqdim edib. Polad Bülbüloğlu əvvəlcə Azərbaycan prezidenti İlham Əliyevin yazıçıya 85 illik yubiley münasibətilə ünvanladığı təbrik məktubunu, sonra isə onun dost bu orden ilə təltif edilməsi haqqında sərəncamını oxuyub. Daha sonra orden Akademikaya təqdim edildi. Məhz belə məzmunu qəbul edirəm. Mən Azərbaycan prezidento Azərbaycan prezidenti İlham Əliyevə çox minnətdaram ki, məni belə bir fəxrin mükafatına layiq görüb. İlk növbədə onu qeyd etməliyəm ki, mən özümü Heydər Əliyevin keçmiş müttəfiki Əmim təşəssübədir. Biz onunla 1984-1985-ci illərdə Sovet hökumətinin bütün ölkənin kimsəsiz uşaqlarına kömək etmək üçün ilk fərmanını hazırlamağa bacardı. Bildiyiniz kimi mən həm də yazıçıyam. Bilirəm ki, kitablarım dəfələrlə Azərbaycanda tərcümə olunub, çap edilib və mən dəfələrlə sizin ölkədə elmi və yaradıcı konfranslarda iştirak etmişəm. Qorxu hissimiz davam edir. Dünyada yeni növ koronavirus yoluxanlarının sayı 29 milyon 220 minə çatıb. İnfeksiya daşıyıcılarının 929 mindən çoxu dünyasını dəyişib. Yoluxmaların artması bir çox ölkəni yenidən qaydaları sərtləşdirməyə məcbur edir. Dünya Səhiyyə Təşkilatı Avropa ilə bağlı bədbin proqnoz verir. Koronavirus lobalı dünyada ən çox yoluxma və tələfat göstərənisi yenə Hindistana aiddir. Son gündə bu ölkədə infeksiyadan 114 nəfər həyatını itirib. 93 min nəfərdə virus aşkarlanıb. Amerika kıtasına gəldikdə, regionda son sutka koronavirusdan ən çox ölüm Braziliyada olub, 814 fakt. Onunla belə bu ölkədə bir həftədə yoluxma tempi aşağı düşür. Meksikada da tələfat sayı azalıb, 217 nəfər. Argentina vəsayı yoluxma göstəricisi artıq Meksika və Kolumbiyadakı rəqəmləri keçib. 9000-dən çox insanda infeksiya aşkarlanıb. Amerika Birləşmiş Ştatlarında 523 nəfərin dünyasını dəyişdiyi bildirilir ki, bu da tam statistika hesab olunmur. Həftə sonu bir qayda olaraq həm test sayı azalır, həm də bir çox klinika hesaba təqdim etmir. <laughs> İranda həm virusa yoluxma, həm də infeksiyadan ölüm halları artır. Ötən gün 156 nəfər pandemiyanın qurbanı olub. 2619 nəfərə COVID-19 diaqnozu qoyulub. İsraildə isə yoluxma halları kəskin artdığı üçün 18 sentyabrdan etibarən 3 həftəlik karantina tətbiq ediləcək. Yayda gündəlik yoluxma göstəricisi 400 nəfəri keçmədiyi halda son bir həftədə bu rəqəm təxminən 4000 olur. Səhiyyə naziri Yuri Edalstein koronavirusa inanmayanları reanimasiyada olan xəstələrə baş çəkməyə çağırıb. Keçmiş əsseri məkanında da yoluxma halları artır. Son sutkada Ukraynada 2462, Gürcüstanda 165 yeni yoluxma müşahidə edildi. Avropada isə ən çox yoluxma yenə də Fransada qeydə alınır. 7183 nəfər. Növbəti yerlərdə isə İspaniya, Böyük Britaniya və Almaniya gəlir. Yoluxma sayının artmasına baxmayaraq, ölüm göstəricisi çox aşağıdır və əsasən qocalar övrlərində baş verir. Bununla belə Dünya Səhiyyət Təşkilatı gələn ay Qitədə yoluxmalarla yanaşı ölüm hallarının da artacağını proqnozlaşdırır. Britaniyada bu gündən etibarən 6 nəfərdən çox adamın bir yerdə toplaşması qadağan edilib. İspaniyada yeni dərslibax olsa da valideynlər çoxu uşaqlarını məktəbə göndərmir. Yuqara Ələskarov Elnur Orucu xəbərlər.